Bakıda keçirilən 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalında Gəncəni təmsil edən daha bir güləşçi mükafatçılar sırasına düşüb. Bu, qadın güləşində Nizami yurdunu təmsil edən Gültəkin Şirinov olub. 46 kiloqram çəkidə xalça üzərinə çıxan zərif cinsin nümayəndəsi finala qədər Finlandiya, Belarus və Fransa idmançılarını məğlub edib. Həlledici görüşdə Şirinova Rumuniya təmsilçisi ilə üz-üzə gəlib. Xanım Pəhləvan qarşılaşmanın əvvəlində 2-0 önə keçsə də, sonradan tuşeyə düşüb. Məğlub olan Gültəkin gümüş medalla kifayətlənib. Final döyüşü ağır keçdi, onunla yarım finalda biraz ağır gəldi. Bütün rəqiblər hərə özü üçün güclüdür. Rusda qızıl medal götürə bilərdim öz səhvimlə, fiziki gücüm biraz çatmadı. İkinci yarış günü güləş yarışlarında komandamız ümumilikdə 6 medal qazanıb. Yunan-Roma güləşində 2 qızıl, sərbəst növdə 1 gümüş və 1 bürünc. Qızların mübarizəsində isə 2 gümüş mükafat əldə edilib. Xatırladaq ki, Gəncəyə ilk medalı birinci yarış günü sərbəst güləşçi Murad Haqverdiyev qazandırıb. O, fəxri kürsünün ən yüksək pilləsinə qalxıb.